Kardeşler lütfen lütfen değerleştirin, seferberliği ilan oldu. Lütfen değerleştirin. Ammı değerleştirsin. Seferberliği ilan olunup bir tane değerleştirin. Lütfen değerleştirin. Buradan hammıya bildirin. Dünenden itibaren sosyal şebekelerde yayılmış Tovuz rayonunda yerleşen hərbi hissənin vurulması barədə video görüntü və səs yazısı əsassızdır. Məlumatı dəqiqləşdirmək üçün hazırda Kanal 13-ün Tovuzda olan əməkdaşı hadisə yerinə gedərək məlumatın yanlışlığını təsdiqləyib. Əlavə edir ki, sadəcə hərbi hissədən bir neçə yüz metr aralı boş sahiyə top mərmisi atılıb, lakin hərbi məntəqəyə və əskərlərimizə heç bir zərər dəyməyib. Əməkdaşımız atışmanın hazırda dayandığını və rayonda həyatın axarında davam etdiyini vətəndaşları bu cür dezinformasiyalara inanmamağa çağırıb. Bildiyimiz kimi bir neçə gündür ki artıq erməni silahlı birləşmələri Tovuz rayonunu arteriya atəşinə tutubdu və layiqli cavab nəticəsində düşmən artıq geri otuzdurulub. Bugün səhərdən heç bir döyüş səsləri gəlmir, həyat öz axarında davam edir. Dünən gecə bir məlumat yayıldı ki, deməli səs yazısı və yaxud da görüntülər yayıldı ki, güya ki Tovuzdakı hərbi hissələrdən birini vurublar. Bu dezinformasiyadır, yanlış xəbərdir. Çünki bugün səhər saatlarında özüm şəxsən həmən hərbi hissədə, söz gedən hərbi hissədə olmuşam və izləmişəm. Həmin hərbi hissədə heç bir dağıntı və yaxud da şəhid xəbərləri yoxdur. Bu yanlış informasiyadır. Bu sadəcə bəzi adamların dezinformasiyasıdır ki, erməniləri düşməni sevindirmək üçün yayılmış, ortaya atılmış addımdır. Sadəcə olaraq bu məlumatı ala bildik ki, ondan bir neçə yüz metr kənarda, yəni hərbi hissədən bir neçə yüz metr kənarda həmən top mərmisi düşübdür. Sadəcə boşluq bir əraziyə düşüb. Heç bir deməli itkimiz yoxdur. Bu yanlış xəbərlərdir. Yenə də deyirik, əsas xəbərləri, əsas belə deyək, baş verən hadisələri rəsmi məlumat üçün Müdafiə Nazirliyindən ala bilərsiniz və yaxud da həmən bölgəyə ekzam olunmuş, həmən bölgədə olan jurnalistlərdən. Çünki onlar sizə hadisələrin içində olaraq ən son məlumatları verirlər. Bizi izlədiyinizə görə hər birinizə təşəkkür edirik. Yenə bildirirəm, yanlış informasiyalar, dezinformasiyalara inanmayın. Bunlar sadəcə düşmənə xeyirdir, onları sevindirmək üçün atılmış belə deyək, addımlardır. Heç bir halda bu informasiyalara aldanmayın, bu informasiyalara inanmayın, nə də bu informasiyaları tirajlanmayın. Söz gedən video görüntünü təqdim edirik. Kardeşler lütfen değerleştirin. Lütfen değerleştirin. Seferberliği ilan oldu. Lütfen değerleştirin. Hamı değerleştirsin. Seferberliği ilan olunup bir tane değerleştirin. Lütfen değerleştirin. Buradan hamıya bildirin. Meydanlarda olan herkese bildirin. Əli, qardaş, bütün hamıya bildir Əli Heydər. 812-ci diviziyanı vurdular. Əli, 812-ci diviziyanı dağıtdılar. Qurçuluq kəndini dağıdıblar. 812-ci diviziya dağıldı Əli. Hamıya bildirin. Əli, bir də öyrəli görün, səfərbərlik deyir elan olunub. 812-ci diviziyanı vurdular. 813-ci diviziyanın içində tütçü əsgərləri vurdular. Hamı bilsin, Qurçuluq kəndini vurdular. Diviziyada vuruldu. Hamıya bildirin. Qardaşlar, hamıya bildirin. İndicə orada zəh gəldi. 813-ci diviziyanı dağıdıblar. Hamıya xəbər elə, qardaşlar. Qardaşlar, dəqiqləşdirin, səfərbərlik olunub, yoxsa yox. 812-ci diviziya vuruldu, qardaşlar, ürəyim dözmür. Bir dənə dəqiqləşdirin, 812-ci diviziya vurdular. Qurçuluq kəndini dağıdıblar.
817 divizyonda dağıdıklar. Haydi da. Kardeşler, ben bu oradan da Ali. Ali ben bu oradandı. Oradan zeh geldi orada. Ali tam oradan zeh geldi. Dəqiqləşdirin Ali. Ali dəqiqləşdiril orada. Dəqiqləşdiril hamısını 812-ci dağıtdılar. Ben bu oradan da oradan zeh geldi. Hamı dəqiqləşdirsin. 812-ci diviziya dağıldı. 812-ci diviziyanı dağıdıblar. Raket ateşi ilə dağıdıblar. İçində əskərlərimiz var idi. Bir diviziya əskər var idi içərdə. Quşçuluq kəndi dağılıb. Qardaş, bu gecə səfərbərlik olmalıdır. Bu gecə səfərbərlik olmalıdır. Bu başqa yolu yoxdur. Bu gecə səfərbərlik olmalıdır, qardaşlar. Qardaşlar, bu gecə səfərbərlik olmalıdır. Hamı bilsin. Hamı bilsin, hamı tələb eləsin. Hamı tələb eləsin, generalımızı vurdular. 812-ci diviziyanı indi vurdular. İndi vurdular 812-ci diviziyanı. Bir diviziya dağıdıblar. Bir polku dağıtdılar. Bir quşçuluq fabrikası, quşçuluq kəndini dağıtdılar. 812-ci diviziyanı dağıtdılar. Qardaşlar, hamı dəqiqləşdirsin. Hamı tələb eləsin. Bu gecə səfərbərlik olmalıdır, qardaşlar. Bu gecə səfərbərlik olmalıdır. Bir diviziya getdi. Bir diviziya getdi, qardaşlar. Bir diviziya getdi, qardaşlar. Qardaşlar, bir diviziya getdi. Bir diviziya əskər getdi, qardaşlar. Bu gecə səfərbərlik olmalıdır. Bu gecə səfərbərlik olmalıdır. Bir diviziya əskər getdi, qardaşlar. Neçə saatdır bu xəbər mənə gəlib. Dəqiqləşdirirəm ki, bəlkə yalan ola. Dəqiqləşdirirəm ki, bəlkə yalan ola. Deyir, 812-ci diviziyanı vırıblar. 812-ni vırdılar, quşçuluğu dağıdıblar. Qardaşlar, bu gecə səfərbərlik olmalıdır. Bunun axırı olmalıdır. Bu gecə səfərbərlik olmalıdır da mən dözə bilmirəm. 812-ci diviziyanı deyir, dağıdıblar. Qardaşlar, belə olmaz. Dözə bilmirəm mən bağışda. Dözə bilmirəm mən. Sonda isə Kanal 13 olaraq qeyd edək ki, doğru və dəqiq məlumatları Azərbaycan Respublikası Müdafiə Nazirliyinin rəsmi saytından əldə edə bilərsiniz.